Salamlar hər birinizi, xoş gördük. Bildiyiniz kimi, artıq Time kitabının 3 fəslini mən YouTube kanalımda yerləşdirmişəm. Bugün isə sizə 4-cü fəsil üzrə testlərin izahını verəcəm. Vaxt itirmədən keçək birinci suala. Birinci sualda deyir ki, rəy ilə bağlı fikirlərdən hansı yanlışdır? Yəni, bu rəy mövzumuz demək olar ki, yenidir. Yəni, bu kitabda rast gəlmişik ilk dəfə. Rəylər və əks əlaqələr və bu formativ qiymətləndirməyə xidmət edir. İlk başda bunu deyək, formativ qiymətləndirmənin komponentidir. Və effektiv rəy demişdik ki, keçmişə yox, gələcəyə yönəlik olmalıdır və emosiyalara yox, idrak fəaliyyətinə yönəlik olmalıdır. Ona görə eyni zamanda bir neçə məsələlər var idi ki, biz diqqət yetirməliydik. Şagirdlərə həssaslıqla çatdırmaq, vaxtında rəy vermək, daha sonra spesifik yanaşmaq, yəni bütün aspektlərlə, ümumi yox, bütün aspektləri qeyd edərək rəy vermək lazım idi. Bu barədə inşallah sizə daha geniş məlumat verəcəm. İndi gəlin, bizə nə istəyir? Rəy ilə bağlı yanlış fikri istəyir. Gələcək nailiyyətə köklənməlidir? Bəli. Bu arada, gələcək nailiyyətə köklənməklə keçmişə köklənmək nə deməkdir? Keçmiş odur ki, məsələn, sən bu tapşırıqda səhv etmisən, kaş etməzdin. Kaş belə bu düsturdan istifadə etməzdin, məsələn. Amma gələcək nailiyyətə köklənmək isə odur ki, bunu səhv etmişsən, amma gələcək fəaliyyətində daha diqqətli ol. Bunu yenidən işlə, yəni artıq gələcəyə yönəliklik var burada. Ona görə düzgün, effektiv və gələcək nailiyyətə yönəlik olmalıdır. Ümumi deyil, spesifik məsələlərə toxunur, bəli. Biz demişdik ki, şagirdə rəy verərkən mütləq şəkildə hansı xüsusiyyətinə rəy verirsən, nə xüsusiyyət çatışır, hansı düzgündür, hansı hərəkəti effektlidir, effektsizdir. Yəni, bunları bir-bir onun nəzərinə çatdırmaq lazımdır. Summativ qiymətləndirmənin əsas komponentlərindən biridir. Xeyr, mən bayaq da qeyd elədim ki, summativ yox, formativ qiymətləndirmənin əsas elementlərindən biridir. Ona görə C variantımız yanlışdır. Şagirdlərə həssaslıqla çatdırılmalıdır. Bəli, həssaslıqla çatdırılmaq odur ki, daha çox müsbətləri qabartmaqdan. Yəni, tamamilə mənfidən danışmırıq. Çünki mənfidən danışaq, şagirdə bir ruh düşkünlüyü olar. Ona görə müsbətləri qeyd edərək çatdırılmalıdır ki, bu da həssaslıqla çatdırılmalıdır. Rəy təkcə müəllim deyil, şagirdlər də bir-birinə verilə bilər. Bəli, bildiyimiz kimi formativ qiymətləndirmədə yoldaş qiymətləndirilməsi adlı bir üsul, bir vasitə var ki, burada da şagirdlər bir-birlərinə rəy verə bilərlər. Keçək ikinci suala. Rubriklərin 3 əsas tərkib hissəsi hansıdır? Yenə də deyirəm, izah eləyək. Rubriklər də formativ qiymətləndirmə komponentidir. Meyara görə qiymətləndirmədir. Və yadda saxlayırıq ki, bu 3 əsas tərkib hissəsindən ibarətdir. Bunlar meyarlar, keyfiyyət səviyyəsi və meyarlara müvafiq keyfiyyət səviyyələrinin təsviri, yəni A variantımız doğrudur. Üçüncü suala keçək. Uyğunluğu müəyyənləşdirək. Deməli, baxırıq ki, qiymətləndirmənin növləridir. Bu tərəfdə isə qiymətləndirmənin vasitələridir. Yadda saxlayaq ki, bölmə sonunda test gördüysəm, ümumiyyətlə, son sözü gördüysəm, bu summativ qiymətləndirmədir. Daha sonra gəlir B cədvəli. B cədvəli diaqnostik qiymətləndirmədə istifadə olunur. Yəni, diaqnostik qiymətləndirmə nədir? Şagirdə nəyi bildiyini aşkara çıxarmaq. Və B cədvəlində də keçmiş biliklər olduğuna görə biz B cədvəlindən diaqnostikdə istifadə edirik. Rubrik adından da yəni, hər dəfə vurğulayırıq ki, formativindir, bəli. Çıxış bileti də bərabərdir. Refleksiya, refleksiya da bərabərdir formativ qiymətləndirmədə. Ona görə D variantı. Yəni, A variantımız düzgündür. Dördüncü sual, hansı fikir doğrudur? Deməli, müşahidənin ilk əvvəl onu deyək ki, formal və qeyri-formal olaraq iki növü var və bu növlər formal müşahidə əvvəlcədən müəyyənləşdirilən meyarlar olur, qeyri-formalda isə əvvəlcədən müəyyənləşdirilməmiş meyarlar olur. Və bu daha çox, onu deyək ki, müşahidədən diaqnostik qiymətləndirmədə istifadə edirik. İndi keçək A variantını oxuyaq. Müşahidə formal və qeyri-formal olmalı, summativ qiymətləndirmə üsuludur. Xeyr, diaqnostikdir. Qeyri-formal, bu arada doğru fikri axtarırıq.
Qeyri-formal müşahidə zamanı mütləq əvvəlcədən müəyyənləşdirilmiş meyarlar olur. Mən qeyd elədim ki, qeyri-formal da müəyyənləşdirilmir, ona görə B-də yanlışdır. Formal müşahidə yalnız bütün sinfi nəzərə almaqla olur. Xeyr, yəni bütün sinfi nəzərə almadan da müşahidə etmək olar. Fərdi xüsusiyyətlər üçün fərdi-fərdi şəkildə də uşaqları formal müşahidə etmək olar. Formal müşahidə qeyri-formal müşahidədən daha effektivdir. Xeyr, belə bir belə deyək də təsdiqini tapmış bir cümlə yoxdur. Hər ikisinin özünə görə bir effektivliyi var. Və formal müşahidə zamanı müəllim əvvəlcədə müəyyənləşdirilmiş meyarlar olur. Y variantımız düzgündür. Daha sonra keçək 5-ci suala. Yenə də görürük ki, diaqnostik, informativ və summativ. Yəni hər üçü qiymətləndirmənin növləridir və indi onlar haqqında danışacağıq. Şagirdlərin öyrəndiklərini nə dərəcədə tətbiq edə bildiklərini ölçür. Deməli, bu yadda saxlayaq ki, summativ qiymətləndirməmizdir. Artıq belə deyə öyrənib bitirmişəm, nə dərəcədə tətbiq edib edə bilmədiyimi ölçürəm, nailiyyətin ölçülür. Daha sonra irəliyə aparmağa xidmət edir gördüysə, irəli, geri sözləri ümumiyyətlə bu formativ qiymətləndirməyə aiddir və ilkin məlumat vermək də diaqnostikin boynuna düşən vəzifədir. Ona görə düzgün variantımız B variantıdır. 6. Hansı fikir doğrudur? Summativ qiymətləndirmədə yoldaş qiymətləndirməsindən də istifadə etmək olar. Xeyr, yoldaş və özünü qiymətləndirmə formativə aiddir. Ona görə A variantımız çıxdı. Qeyri-formal müşahidə summativ qiymətləndirmə üsullarından biridir. Xeyr, mən dedim ki, diaqnostikə aiddir. Summativ qiymətləndirmə zamanı layihə işindən istifadə geniş yayılıb. Xeyr, layihə işindən ümumiyyətlə çox nadir hallarda istifadə olunur və Azərbaycanda ən çox yayılan qiymətləndirmə işi testdir. Test tapşırıq vermədir. Dərs vahidinin əvvəlində ilkin bilik sözü formativ deyil, diaqnostikdir, D variantı çıxdı və formativ qiymətləndirmə şagirdin gələcək nailiyyətinin, summativ isə keçmiş nailiyyətin ölçülməsinə yönəlmişdir. Y variantımız doğrudur. Çünki formativ qiymətləndirmədə biz demişdik ki, irəliləmə və geriləmələr görülür və şagird onu dəyişə bilər. Yəni gələcəyə yönəlmə var. Amma summativdə isə gələcəyə yönəlmə yoxdur. Bu vaxta qədər nəyi öyrənmişsə, nəyi tətbiq edə bilər onu qiymətləndiririk. Ona görə də keçmişə yönəlib. Daha sonra 7-ci sual. Rubriklərlə bağlı yanlış fikir hansıdır? Rubriklər də formativ qiymətləndirməyə aiddir, meyarlardır. Yəni meyarlarla ölçmədi dedik. Rubriklər təlim və qiymətləndirməni əlaqələndirməyə yardım edir. Bəli, bu düzgün fikirdir. Biz yanlış axtarırıq. Rubriklər əvvəlcə məzmun və standart təyin edib sonra yaratmaq olar. Bəli, bu da düzgündür. Yəni məzmunu standarta atmırıq kənara. Sadəcə orada müəyyən meyarlar, meyar da odur ki, xüsusiyyətlərə görə qiymətləndirmə. B variantımız da düzgündür. Rubriklər təlim nəticələrinə deyil, xüsusi qiymətləndirmə tapşırığına yönəldilməlidir. Xeyr, rubriklər də yadda saxlayaq ki, qiymətləndirmənin bir növüdür və bütün qiymətləndirmələr kimi növüdür deyirəm, qiymətləndirmə vasitəsidir və qiymətləndirmənin hamısının xüsusiyyətində olduğu kimi rubriklər də başda təlim nəticələrinə yönəlməlidir. Ona görə C variantımız yanlışdır. Tapşırıq etməmişdən qabaq şagirdləri rubrik meyarlarla tanış etmək lazımdır mütləq şəkildə. Mövcud rubrikin meyarlarını dəyişiklik etmək olar, bəli olar. Daha sonra 8-ci sual. Summativ qiymətləndirmə haqqındakı fikirlərdən hansı yanlışdır? Yanlış olanı axtarırıq. Tapşırıq vermə üsulundan istifadə edilir. Bəli, tapşırıq vermə summativ qiymətləndirmədə var. Çox variantlı testlər vasitəsilə aparıla bilir. Bəli, çox variantlı testlər, yəni ABCD-yi olan testlər istifadə olunur. Şagirdin gələcək nailiyyətini yaxşılaşdırma məqsədlə aparılır. Xeyr, biz dedik ki, gələcək sözü summativə yaddır. Gələcək sözü formativdir, summativdə keçmiş nailiyyətini ölçməyə imkan verir. Yenə də D və Y-yə də baxaq. Yarım illər üzrə böyük summativ qiymətləndirmə aparılır, düzgündür. Nəticələri analiz olunub, planlaşmada nəzərə alına bilər, bəli, alına bilər. 9. Effektiv rəylə bağlı deyilən fikirlərdən hansı yanlışdır? İlk sualımızda mən bundan artıq danışmışdım. Yanlışı axtarırıq. Rəy şagirdin davranışı ilə bağlı ümumi şəkildə verilməlidir. Ümumi yox, dediyi ki, aspektləri, xüsusi aspektləri qeyd edərək verilməlidir. A variantımız yanlışdır. Yenə də baxaq digər variantı. Vaxtı-vaxtında verilməlidir. Bəli, tutaq ki, mən bu günləri uşaq dərs danışır, bir aydan sonra ona rəy verə bilmərəm. Bugün danışıbsa, bugün həmin rəy verməliyəm.
Daha sonra rəy verilərkən müəllim şagird dialoq halında olmalıdır. Bəli, mütləq şəkildə. Rəy şagirdə necə inkişaf edə bilməsi üçün məlumat verməlidir. Bəli, elə rəyin əsas məqsədi bundan ibarətdir. Və rəy şagirdi müsbət tərəflərini vurğulamalıdır. Bəli, biz demişdik ki, xüsusi həssaslıqla verilməlidir ki, bu da müsbət tərəfləri daha çox qabartmamız üçündür. 10-cu sual yoldaş qiymətləndirməsi ilə bağlı hansı yanlışdır? Yoldaş qiymətləndirilməsi formativ qiymətləndirmənin növüdür. Bu düzgündür, biz yanlış axtarıq. Şagirdlərin yekun qiymətləndirməsi nəzərə alınır? Xeyr. Yekun qiymətləndirmə bərabərdir summativ qiymətləndirmə. Amma biz nə dedik? Yoldaş qiymətləndirməsi formativin növüdür. Deməli ki, yekun qiymətləndirmədə biz yoldaş qiymətləndirməsini istifadə edə bilmərik. Rubriklər əsasında həyata keçirilə bilər? Bəli. Qrup işlərini qiymətləndirərkən müəllimə yardım edir? Bəli, mütləq şəkildə. Layihə işini qiymətləndirərkən əməkdaşlığı ölçmək üçün yoldaş qiymətlənməsini istifadə etmək olar? Bəli, bu düzgündür. Yəni, biz bir-birimizə rəy veririk, bir-birimizi qiymətləndiririk ki, bu da müəllim bilir ki, aramızda nə problemlər olub. 11-ci suala keçək. Aşağıdakılardan hansı özünü qiymətləndirmə vasitəsi deyil? Özünü qiymətləndirmə vasitəsi deyəndə, ümumiyyətlə belə bir şey deyim ki, sizə özünü qiymətləndirmə bərabərdir refleksiya. Və refleksiyada istifadə etdiklərimizdən, deməli ki, özünü qiymətləndirmədə də istifadə edə bilərik. Çıxış bileti istifadə edə bilərik. Və bir dənə də bunu deyək ki, özünü qiymətləndirmə hardadır? Formativdə. Və formativdə istifadə olunan vasitələrdən də biz burada istifadə edə bilərik. Deməli, çıxış bileti, rubrik, refleksiya üsulları, yoxlama cədvəli özünü qiymətləndirmə vasitələridir. Amma yekun testlər, ümumiyyətlə yekun sözü summativə aid olan bir sözdür. Ona görə yekun testlər burada özünü qiymətləndirmədə yoxdur və özünü qiymətləndirmədə bunu deyək ki, summativdə yox, formativdədir. Bir də təkrar eləyək. 12-ci sual. Qiymətləndirmə ilə bağlı hansı fikir yanlışdır? Yanlış olanı axtarırıq. Effektiv planlaşdırmanın tərkib hissəsidir. Bəli, biz planlaşdırmada qiymətləndirməni qeyd edirik. Şagirdlərin öyrənməsinə fokuslanmalıdır. Bəli, birbaşa deyək ki, qiymətləndirmənin elə məqsədi şagirdin öyrənməsinə fokuslanmaq, şagirdi olduğu yerdən olmalı olduğu yerə aparmaq. Yekun onun nə əldə etdiklərini ölçməkdir və ona görə B variantımız da düzgündür. Səriştəli müəllim bacarıqlarındandır. Bəli, səriştəli, yəni effektiv müəllim bacarığıdır ki, müəllim qiymətləndirmə aparmağı bacarmalıdır. Qiymətləndirmə yalnız müəllim tərəfindən aparılır. Bu yanlışdır. Çünki, məsələn, dedik ki, yoldaş qiymətləndirməsi bu şagird tərəfindən aparılır. Şagirdlərə gələcək inkişaflarla barədə məlumat verir. Bəli, ola bilər formativ qiymətləndirmə növümüzdə. Yəni, burada olduğu düzgün variantımız deyil. Yalnız müəllim sözü yanlışdır. 13. Hansı formativ qiymətləndirmə vasitəsi deyil? Çıxış bileti var, rubrik var, aparılan sual-cavab var, qeyri-formal müşahidə formativdə də var, həm formativdə, həm diaqnostikdə var. Amma yadda saxlayırıq, bölmə sonunda keçirilən testlər summativ olduğuna görə C variantımız yanlışdır. Bölmə sonu, yekun testlər bərabərdir summativ. 14. Aşağıdakılardan hansı effektiv rəy sayıla bilməz? Gedək. A variantında deyir ki, tarixi faktları yaxşı yadda saxlayırsan, lakin tarixi şəxsiyyətləri bəzən qarışdırırsan, müqayisəli təhlil aparsan, bunun da ötəsindən gələrsən. Görürsünüz, burada gələcək zamandır. Yəni, bunu etsən, daha yaxşı nəticə əldə ala biləcəksən. Ona görə A variantımız düzgündür, yəni effektiv rəydir. Yazında maraqlı fikirlər olsa da, əvvəlcədən sizə təqdim olunan rubriqin birinci meyarına cavab vermir. Burada da müsbəti qeyd edib, yəni həssaslıqla verib, maraqlı fikir var, amma təqdim olunana cavab vermir. Ona görə bu da effektiv rəydir. İngilis dilində ən çətinlik çəkdiyim bacarıq dinləyib anlamadır. Bunun üçün gündəlik ingilis dilində mahnılara baxa videolar izləyə bilərsən. Bu da gələcəyə yönəlib görürsüz. Məsləhət verirəm ki, belə etsən daha yaxşı olar. Ona görə C variantı da effektiv rəydir. Oxuyub anlama suallarında bəzi səhvlərim var. Düşünürəm ki, birinci suallardan başlayıb, sonra mətnə keçir.
etsən, daha yaxşı nəticə əldə edəcəksən. Bu da effektiv rəydir. Çünki burada da bir məsləhət var və səhvini desə də onun üzərində necə çalışması lazım olduğunu, gələcəkdə nə edə biləcəyini göstərir. Və Y variantı trigonometriya ilə bağlı məsələləri düzgün həll edirsən, bu göstərir ki, riyaziyyatın çox güclüdür. Əhsən, bu yanlışdır. Niyə görə? Əhsən, afərin kimi sözlərdən istifadə etmək şagirdi, belə deyək, emosiyalara yönəlmiş bir rəy olur və bu da şagirdi Dvek nəzəriyyəsindəki qapalı düşüncəli şagirdə çevrilir və artıq o mən bunu bacarıram deyib oturur yerində, daha da inkişaf etmir. Ona görə Y variantımız effektiv rəy deyil. Yəni belə fikirləşə bilərsiniz ki, effektiv rəy ona görədir ki, şagirdi çevik zəkalı şəxsə çevirək. Sonra 15-ci sual yenə də hansı effektiv rəy deyil? Keçən ay etdiyimiz kiçik summativdə rasional ədədlərin toplanması əməliyyatında səhvlərim var idi. Elə A variantı effektiv rəy deyil. Niyə görə? Burada fikir veririk keçən ay sözünə. Biz demişdik ki, effektiv rəy vaxtında olmalıdır. Yəni, bu günləri olubsa, bu günləri mən sənə rəy verə bilərəm. Amma keçən ay olana mən durub indi, keçən ay səndə belə bir səhv var idi. Bu artıq effektiv rəy sayılmır. Ona görə elə A variantımız yanlışdır. Yenə də digər variantlara baxaq. Qrup işində başqalarına danışmaq üçün imkan yaratmırsan, bunun üzərində işlə. Bəli, bu gələcəyə yönəlmiş bir rəydir. Canlı orqanizmin ümumi əlamətlərini bilsən də, onların xarakter əlamətlərində çətinlik çəksən, yenidən oxu sözün gördüysə, gələcəyə yönəlib düzgündür. Yazda durğu işarələrindən yerində istifadə edirsən, bu da effektiv rəy ola bilər. Yəni, xüsusi aspektini vurgulamışam. Oxuyub anlama suallarında bəzi səhvlərim var. Düşünürəm ki, birinci suallardan başlayıb sonra mətnə keçsən, daha yaxşı nəticə əldə edəcəksən. Bu da bayaqkinda da var idi. Effektiv rəydir. 16-cı sual. Summativ qiymətləndirmə ilə bağlı fikirlərdən hansı yanlışdır? Yanlış olanı axtarırıq. İki formada aparılır cümləsi düzgündür. Yəni, iki cür summativ qiymətləndirmə var bildiyimiz kimi. Summativ və, kiçik summativ və böyük summativ. KSK və BSK. Ona görə A variantımız düzgündür. Qiymətləndirmə tapşırıqları 4 səviyyədə tərtib olunur. Bəli, biz demişdik ki, qiymətləndirmə tapşırıqları asan, orta, çətin və ən çətin olmaqla 4 səviyyədə müəyyənləşir. B də düzgündür. KSK müvafiq fəndin tədris olunduğu dərs müddətində həyata keçirilir. Bəli, mütləq şəkildə 1-45 dəqiqə ərzində həyata keçirilməlidir. Birinci sinifdən 11-ci sinifə qədər aparılır. Xeyr, biz demişdik ki, birinci sinifdə ilə nə KSK var, nə BSK var. Ona görə də D variantımız ilə yanlışdır. Y-yə də baxaq, üzürsüz səbəbdən KSK-nı ötürən şagirdin həmin qiymətləndirmə üzrə balı 0 qəbul edilir. Bəli, bu da düzgündür. Amma üzürlü səbəb olsaydı, bu zaman növbəti KSK keçirilənə qədər bu KSK da keçirilməlidir. 17-ci sual. Summativ qiymətləndirmə ilə bağlı fikirlərdən hansı yanlışdır? Yenə yanlış axtarırıq. İllik qiyməti yarımillik ballarının ədədi ortası kimi hesablanır. Bəli. Ümumiyyətlə, yadda saxlayın, illik qiymətləndirmədə KSK-dan istifadə olunur, BSK-dan istifadə olunur sözləri görsək, bu yanlışdır. İllik qiymətləndirmə hesablanmış yarım illiklərin ədədi ortası ilə tapılır. Şagird nailiyyətinin məzmun standartlarının mənimsənilməsi baxımından ölçür. Bəli, burada deyək ki, summativ qiymətləndirmə son qiymətləndirmə olduğuna görə, yekun qiymətləndirmə olduğuna görə biz artıq burada mənimsənilib-mənimsənilməməsinə baxırıq. Ona görə B variantımız düzgündür. BSK 2 və 3-cü siniflərdə həyata keçirilmir. Bəli, biz demişdik ki, 2 və 3-də yalnız KSK keçirilir. Artıq 4-cü sinifdən BSK-lar da keçirilməyə başlanılır. Ona görə C variantımız da düzgündür. BSK hər yarım ilin sonunda keçirilir. Bəli, düzgündür. Şagirdin gələcək nailiyyətinə yönəlib yanlışdır. Biz dedik ki, summativ keçmiş nailiyyət, formativ gələcək nailiyyət. Ona görə Y variantımız yanlışdır. 18-ci suala baxaq. Qiymətləndirmə şagird nailiyyətinə nə vaxt müsbət təsir etmir? Düzgün istiqamət versə, təbii ki, müsbət təsir edər. Aydın standartlar müəyyənləşdirsə, yenə də, təbii ki, öyrənmək üçün aydın standartlar müəyyənləşdirsə, yenə də düzgün istiqamət, müsbət təsir edər. İnkişafını izləmək davamlı şəkildə aparılsa, yenə də müsbət təsir edər. Mən şagirdin irəliləməsini, geriləməsini görmüş olaram. Ehtiyaclarını qarşılamaq naminə tənzimlənilsə, yenə də müsbət təsir göstərər. Amma şəxsi keyfiyyətləri dəyərləndirsən, bu artıq müsbət təsir yox, mənfi təsir olar. Yəni, şəxsi keyfiyyətləri ilə dəyərləndirmək odur ki,
tutaq ki, bu belə deyək, varlı şagirdimdir, ona yüksək qiymət yazıram və ya kasıb uşaqdır, aşağı qiymət yazım. Bu deyək ki, dəcəldir, deməli ki, dərsi bilmir. Bu sakit oturub deməli ki, dərsi bilmir. Yəni bu cür dəyərləndirmək də ona görə Y variantımız yanlışdır. 19-cu suala baxaq, uyğunluğu müəyyən eləyək. Bunlar həm uyğunluq, həm etibarlılıq iki əsas qiymətləndirmə prinsipidir. Uyğunluq deyəndə təlim nəticələri ilə oxşarlığı, sonra uyğunluq deyəndə mən nəyi keçmişəmsə, mənim tapşırığım verdiyim tapşırığın onu əhatə etməz. Məsələn, 30 dənə söz keçmişəmsə uşağa 50 dənə söz verə bilmərəm. Etibarlılıq isə odur ki, dəfələrlə keçirilsək də eyni nəticənin alınması. İndi başlayaq. A variantı deyir ki, bu prinsiplə aparılan qiymətləndirmə şagirdlərin təlim nəticələrindən hansının nə dərəcə çatdığını da asan şəkildə göstərə bilər. Deməli, bu, bayaq da dedim ki, təlim nəticələrindən uyğunluq A variantı, yəni uyğunluğa gedir. Əsas odur ki, qiymətləndirmə tapşırıqları keçirilən mövzuları mümkün qədər bərabər şəkildə əhatə etsin. Mövzuları əhatə etmək, bu da uyğun olmaqdır. B-yə, B-də 1-ə getdi. Qiymətləndirmə nəticə davamlılıq sözü varsa, nəticələrdə davamlılıq, bu etibarlılıqdır. Və şagirdlər eyni qiymətləndirmə tapşırıqları fərqli zamanlarda eyni maksimum nəticə, bu da etibarlılıqdır. Yəni düzgün variantımız A-dır. Daha sonra keçək 20-ci suala. Formativ qiymətləndirmə zamanı aşağıdakı vasitələrdən istifadə oluna bilməz. Bu, time kitabını əldə edənlərdə formativ qiymətləndirmədə müəyyən fərqli vasitələr var. Doğru yanlış fikirlər, şagird jurnalı, bibo, digər qrafiklər, 3-2-1, daha sonra yəni bizim əvvəl öyrəndiklərimizdən müəyyən qədər fərqli vasitələr var və bunların içərisində amma uzun ümumiləşdirmə yox, uzun ümumiləşdirmənin əvəzində qısa ümumiləşdirmə var. Ona görə Y variantımız istifadə oluna bilməyən metodlara aiddir. Sonra burada formativ qiymətlər, özünü qiymətləndirmə, yoldaş qiymətləndirilməsi, sonra yəni çoxdur oradakı vasitələr, ona görə onları bir-bir baxsanız daha yaxşı olar. Amma yadda saxlayırsınız ki, ümumiləşdirmə uzun yox, qısa olmalıdır. 21-ci sual, yanlış fikri müəyyənləşdirək. Məzmun standartları inteqrativ təlim nəticələri olub. Şagirdin müvafiq bilik, bacarıq və dəyərlərə nail olmaqla səviyyəcə dəyişməsini təmin edir. Bəli, biz demişdik ki, məzmun standartları bilik, bacarıq, dəyərlərə nail olmaqla səviyyəcə dəyişməni tələb edir. A variantımız düzgündür. B. Qiymətləndirmə standartları məzmun standartlarının hansı səviyyədə reallaşdığını yoxlamaqla baş vermiş dəyişikliklərin dərəcəsini müəyyən edir. Bəli, qiymətləndirmə standartının məqsədi məzmun standartının hansı səviyyədə reallaşdığını yoxlamaqdır. C. Qiymətləndirmə standartları 4 səviyyə üzrə qiymətləndirmə sxemləri ilə hazırlanır. Artıq bunu əzbərləmişik. Asan, orta, çətin, ən çətin. Qiymətləndirmə sxemləri tələb edir ki, hər bir müəllim müvafiq şərtlər üzrə öz meyarlarını müəyyənləşdirsin. Bəli, biz qiymətləndirmə sxemlərində meyarları özümüz müəyyənləşdiririk. Yəni, şagirdə hansı meyarlara görə qiymətləndirməliyik? Və qiymətləndirmə sxemləri şagirdin işini qiymətləndirmək üçün müəllimin sərf etdiyi vaxtı artırır. Xeyr, əksinə azaldır olmalıydı. Ona görə Y variantımız yanlışdır. Sonra 22-ci sualda deyir ki, uyğunluğu müəyyən edin. Bu da qiymətləndirmənin növləridir. Diaqnostik, formativ və summativ. İndi bir-bir oxuyaq. Bu qiymətləndirmə növü tədrisin fərdiləşməsinə imkan verir. Fərdiləşmə sözün gördüysə bu diaqnostiyə aiddir. Ona görə A getdi 1-ə. Qiymətləndirmə dərs boyu davam edir və müəllim şagird tərəfindən keçirilənlərin nə dərəcədə mənimsənildiyini ölçür deyirsə, bu formativdir. Dərs boyu davam edən yeganə qiymətləndirməmiz formativdir. Qiymətləndirmənin qayəsi şagirdi olduğu yerdə, olmalı olduğu yerə qaldırmaq, onun irəlləmə geriləmələrini nəzərə almaq deməkdir. Ona görə C variantı da formativdir. Və müəyyən müddətə qədər öyrəndiklərini ölçmək isə bu da summativə aiddir. Ona görə düzgün variantımız A.
23-cü sual, diaqnostik qiymətləndirmə haqqında yanlış fikri müəyyənləşdirək. Deməli, diaqnostik qiymətləndirmə ilkin qiymətləndirmə idi. A variantı, bu qiymətləndirmə növü müəllim üçün barometr rolunu oynamaqla dərsi effektiv şəkildə planlaşdırmağa və tədrisin effektiv qurulmasına imkan verir. Bəli, bu elə diaqnostik qiymətləndirmənin əsas işlərindən biridir. Bu qiymətləndirmə növü tədrisin fərdiləşməsinə imkan verir. Bəli, çünki biz diaqnostikdə şagirdlərin fərdi xüsusiyyətlərini görürük. Qiymətləndirmənin nəticəsi ilə bağlı müvafiq yazılı qeydlər təhsil alanın fərdi qovluğunda saxlanılır. Bəli, diaqnostikdə əldə olunan nəticələr demişdik ki, portfolioda qeyd olunur, portfolioda saxlanılır. Ona görə C variantı da düzgündür. Qiymətləndirmənin nəticəsi yarım illik qiymətə təsir etmir. Bəli, ümumiyyətlə, diaqnostik qiymətləndirmənin yarım illik qiymətlə heç bir əlaqəsi yoxdur. Ona görə D variantımız da düzgündür. Qiymətləndirmə dərs boyu davam edir və müəllim şagird tərəfindən keçirilənlər nə dərəcədə mənimsənildiyini ölçür. Xeyr, dərs boyu davam edən qiymətləndirməmiz formativ qiymətləndirmədir. Ona görə E variantımız yanlışdır. 24-cü suala keçək. Deyir ki, uyğunluğu müəyyən edin, yenə də qiymətləndirmənin növləridir. A variantı deyir ki, məzmun standartlarının mənimsənilməsi ilə bağlı təhsil alanların əldə etdiyi nailiyyətlərin müəyyən olunması məqsədi ilə aparılır. Standartların mənimsənilməsi ilə bağlı deyirsə və nailiyyətlərin müəyyən olunması deyirsə, bu summativ qiymətləndirmədir, yəni 3A-ya gedir. Deməli, 3A-ya gedir. Daha doğrusu A3-ə gedir. Sonra belə bir qiymətləndirmə şagird üçün risk təşkil etmir. Çünki onun güclü və üzərində işləməli olan tərəflərini ortaya çıxarmağa xidmət edir. Risk təşkil etməyən və güclü və zəif tərəfləri ortaya çıxaran qiymətləndirməmiz formativdir. Ona görə 2-yə B getdim. Daha sonra... üzr istəyirəm, B2-yə getmir. Burada deyir ki, risk təşkil etməyən, deməli, diaqnostik qiymətləndirməmizdir. B getdi 1-ə. Daha sonra bu qiymətləndirmə gələcəyə yönəlib. Gələcəyə yönəlmə gördüysə, bu formativ qiymətləndirmədir. Yəni, C2-yə getdi. Və birinci sinifdə qiymətləndirmə aparılmırsa, bu da summativ qiymətləndirmədir. Yəni, D getdi summativə. Düzgün cavabımız D olur. 25-ci sual, rubriklər haqqında yanlış fikri müəyyənləşdirək. Rubriklərdən təkcə müəllim qiymətləndirilməsinə deyil, şagirdin özünü qiymətləndirilməsi və yoldaş qiymətləndirilməsinə də istifadə etmək olar. Biz yanlış axtarırıq. Bəli, A variantımız düzgündür. Rubriklərlə qiymətləndirmənin üstünlüyü ondadır ki, müəllimin vaxtına qənaət edir, şagirdlər vaxtı-vaxtında və lazımlı rəy verir. Bəli, B variantımız da düzgündür. Layihə işini qiymətləndirərkən rubriklərin əhəmiyyəti xüsusi olaraq ön plana çıxır. Bəli, layihə işində ümumiyyətlə hər bir aspekti qeyd etmək, belə deyək, layihə işində daha çox aspektlər olduğuna görə rubriklərin əhəmiyyəti burada daha çox önəmlidir. C düzgündür. Holistik rubrik bir fəaliyyəti hər bir meyara görə ayrı-ayrı qiymətləndirir. Xeyr, holistik rubrik sürətli qiymətləndirmədir. Ona görə burada hər bir meyar... Ayrı-ayrı qiymətləndirilmir. Bütöv meyarlar bütöv bir şəkildə qiymətləndirilir. Ona görə D variantımız ilə yanlışdır. Holistik rubrik bütün meyarları eyni anda tətbiq edərək işi ümumi bir mühakimə əsasında qiymətləndirir. Bu, bəli, holistikin tərifidir. Amma D variantında holistik yox, analitik rubrik olmalıydı. 26-cı sual doğru fikri müəyyənləşdiririk. Əks əlaqə məsləhət vermək, tərifləmək və ya qiymət verməkdir. Xeyr, əks əlaqə məsləhət vermək, tərifləmək və qiymət vermək deyil, sadəcə şagirdlə müəllim arasında olan bir rəy formasıdır. Rəy vermək müəllimlə valideyn, şagirdlə valideyn arasında olan iki tərəfli informasiya mübadiləsidir. Müəllimlə valideyn, şagirdlə valideyn yox, sadəcə müəllimlə şagird və ya şagirdlə şagird arasında olan iki tərəfli informasiyadır. Verilən rəylər keçmişə deyil, gələcəyə yönəlik olmalıdır. Bəli, bunu ilk başda da qeyd etmişdik.
D-də deyir, rəyin verilməsində vacib amilin rəyin şagirdin emosiyalarına yönelik, xeyr, emosiyalara yox, idrak fəaliyyətinə yönelik olmalıdır. Rəyin əsas məqsədi şagirdin keçmişdəki səhvlərini görməsini təmin etmək olmalıdır. Bu keçmişdəki səhvlər yox, rəy çünki vaxtında verilməli olduğuna görə burada keçmişə yer yoxdur. Y variantı da ona görə səhvdir. Deməli, düzgün variantımız C oldu. 27-ci sual. Rəyi effektiv edən xüsusiyyətlərə aid deyil. Mümkün qədər spesifik olmaq aiddir. Çünki dedik ki, bütün aspektlər qeyd olunmalıdır. Mümkün qədər vaxtında vermək. Bəli, bu da aiddir. Mütləq şəkildə dedik ki, bu günləri tapşırıq olunubsa, bu gün rəy verməliyəm. Rəyi şagirdlərə həssaslıqla çatdırmaq. Bəli, dedik ki, xüsusi həssaslıqla çatdırılmalıdır. Yəni, müsbət tərəflər qeyd olunmalıdır. Şagird nailiyyətlərini təlim məqsədləri baxımından dəyərləndirmək. Bu artıq rəyə aid deyil, yəni rəyi effektiv şagird nailiyyətlərini təlim məqsədləri baxımından dəyərləndirməmək, bəli, bu aid deyil. Çünki dəyərləndirmək lazımdır, dəyərləndirməmək yox. Ona görə D variantımız yanlışdır. Daha sonra 28-ci sual. Mümkün qədər spesifik olmaq, şagird nailiyyətini təlim məqsədləri baxımından dəyərləndirmək, rəyi şagirdlərə həssaslıqla çatdırmaq. Bunlar, deməli, effektiv əks əlaqənin xüsusiyyətləridir. Və bir-bir baxaq. Rəyi şagirdi dərsin əvvəlində qoyulmuş hədəfə doğru aparmalıdır deyirsə, deməli, bu təlim məqsədləri baxaq. Dərsin əvvəlində qoyulmuş hədəf bərabər də təlim məqsədi olduğuna görə A variantı getdik ki. Rəyin şagirdə necə verilməsi, onun şagird tərəfindən necə qəbul olunmasına da təsir göstərir. Bu, deməli, şagirdə həssaslıqla çatdırılmaya aiddir. Yəni, 3-ə getdi B variantı. Çünki həssaslıqla çatdıran zaman necə verilmə, şagird tərəfindən necə qəbul olmasına təsir göstərir. Əgər neqativləri desəm, şagirdin motivasiyası düşəcək. Şagird haqqında informasiya dəqiq aspektləri vurğulayaraq çatdırır. Dəqiq aspekt sözü də bərabərdir. Mümkün qədər spesifik olmağa. Ona görə 1C, 2A, 3B, yəni D variantı. 29-cu sual formativ qiymətləndirmənin elementi hesab edilə bilməz. Deməli, formativ qiymətləndirmənin 5 elementi var. 1. Təlim nəticələrinə uyğunluq, qiymətləndirmə meyarı olması, konstruktiv rəy, effektiv sual-cavab və sinif tapşırıqlarının təşkili, bir də qarşılıqlı və özünü qiymətləndirmənin təşkili. Deməli, qarşılıqlı özünü qiymətləndirmə var, effektiv sual-cavab var, konstruktiv rəy var, qiymətləndirmə meyarlar var, şagird marağına uyğunluq yoxdur. Şagird maraqlarına uyğunluq müəyyən qədər diaqnostika uyğun gəlir, ona görə A variantımız yanlışdır. 30. Uyğunluğu müəyyən eləyək. Formativ ilə summativ qiymətləndirmənin fərqləri. Deməli, uyğunlaşdırıq. Məzmun standartların mənimsənilməsinə yönəlmiş fəaliyyəti izləyir. Məzmun standartlarının mənimsənilməsinə yönəlmiş deyirsə, deməli ki, mənimsənilməsinə yönəlmiş fəaliyyəti izləmək deyirsə, bu gedir formativə. Fəaliyyəti izləmək bərabər də formativ. B. Təhsil alanların məzmun standartlarının mənimsənilməsi ilə bağlı əldə etdiyi nailiyyətlərin, bəli, əldə etdiyimiz nailiyyətlərin müəyyən olunması məqsədi deyirsə, bu artıq summativdir. Burada rəylərə diqqət yetirilmir. Summativdə rəy yoxdur, rəy formativdədir. Şagirdləri də əlavə stres və təzyiqdən azad edir. Bunlar, onlar qiymətləndirmə vasitələrinə öz inkişaflarından xəbərdar olmaq üsulu kimi baxırlar. Bu da formativ qiymətləndirmənin xüsusiyyətidir. Bu zaman şagirdlər, belə deyək də, yekun qiymətləndirmə olmadığı üçün stres də olmur. Ona görə düzgün variantımız B variantıdır. Bu da oldu 4-cü fəsil üzrə testlərin izahı, hamısı qiymətləndirmə mövzusuna aid idi.